Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən il sentyabrın 2-sində Bakıda yerleşen moteldə əri tərəfindən öldürülən Şəhanə Şamilovanın qətlinin təfərrüatı məlum olub. Bir yaz Qafqaz Info istinadən xəbər verir ki, hadisə Bakıda yerleşen Salt moteldə baş verib. 1982-ci il təvəllüdlü Murad Şamilov həyat yoldaşı 1985-ci il təvəllüdlü Şahani Şamilovanı bıçaqla qətli edilib. Məhkəmədə dindirilən Murad Şamilov Şamilovadan boşanmaq istəmədiyini, hadisəni qısqancılıq zəminində törətdiyini deyib Şəhani boşanmaq üçün məhkəməyə müraciət etmişdi. Mən isə barışmaq istəyirdim. O 2 aydır anası ilə Xırdalanda yaşayır, obyektlərdə müğənnilik edirdi. İşlədiyi obyekti tapıb barışmaq üçün yanına getdi. Biraz söhbət etdik, boşanmaq istəmədiyimi desəm də razılaşmadı. Səhəri gün Şəhanəni Şıxov qəsəbəsindəki 1001 gecə restoranına apardım. İnzibatçı ilə danışıb ondan arvadımı müğənni kimi işə götürməsini xahiş etdim. O da xahişimi nəzərə alaraq təklif etdiyim şərtlə razılaşdı. Sonra Şəhanəyə yemək yeməyi təklif etdim. Birlikdə Salt Motelinə getdik. Murad Şamilov bildirib ki, motel otağında spirtli içki qəbul ediblər. O sərxoş vəziyyətdə intim söhbətlər mənim qəbul edə bilməyəcəyim təkliflər edirdi. Şəhanənin bu sözlərinə əsəbləşib gic-gic danışma deyib yataqdan qalxdım və əynimizi geyindik. Yenə də aramızda olan keçmiş mübahisələrdən danışmağa başladım. Danışıq zamanı Şəhanəyə barışmağı təklif etdim. Lakin Şəhanə barışacağımız təqdirdə onun heç bir işinə qarışmayacağımı, toy məclislərində olarkən restoranda gözləməyəcəyimi, heç kimi qısqanmayacağımı, istədiyi yeri getməsinə qarışmayacağımı və s. bu kimi şərtlər irəli sürdü. Mən də ona bu şərtlərlə razılaşmayacağımı dedikdə aramızda mübahisə yarandı Murad. Şamilovun ifadəsinə görə qadın uşaqlarını ondan alacağını, kiçik qızının atasının başqa kişi olduğunu deyib mən də hirslənib maşının bagajından özümlə gətirdiyim bıçağı götürdüm. Ona 7-8 zərbə vurdum. Sonra da 102-yə zəng edib məlumat verdim. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Murad Şamilova 18 illik həbs cəzası verilib. Qərardan narazı qalan mərhumun anası Bakı Apellyasiya Məhkəməsinə müraciət edərək kürəkəninə ömürlük həbs cəzası verilməsini tələb edib. Məhkəmə birinci instansiyanın qərarını dəyişdirmədən saxlayıb.